İki gün ərzində 102 erməni əskərini məhv edən döyüşçünün oğlunu eşidəcəyik. Deyir ki, atam əskərlərini bizdən də çox istəyirdi. 20 il sonra ailə arxivindən çıxan video görüntü ona yenidən atasının döyüşkənliyini xatırladıb. Граните Карабаха, Азербайджана. У нас в течение недели было два раза наступление с нашей стороны. За два раза наступление мы всего лишь 5 шахид отдали. А армянских первое наступление 72 трупа. Во второе наступление было 30 трупов. Bir insan üçün ən böyük şərəf vətəni torpağı uğrunda son nəfəsinə qədər vuruşub bu yolda şəhid olmaqdır. Qarabağ müharibəsi zamanı hərbi hissə komandiri olmuş kapitan Məhərrəm Seyidov kimi. Bu görüntülər Məhərrəm Seyidovun şəhid olmasından 3 gün əvvəl çəkilib. Məhərrəm Seyidov düşmənə vurulan zərbədən bu zərbənin miqyasından danışır. 102 erməni silahlısının məhv edildiyi həmin döyüşün iştirakçısı Həsənəli Mirzəyev o günü və komandiri Məhərrəm Seyidovu aradan illər ötsə də həyəcansız xatırlaya bilmir. Əsgərlərin Məhərrəm Seyidovdan aldıqları bu yüksək ruh nəticəsində onların bizə verdiyi təlim nəticəsində döyüş hazırlığı nəticəsində biz erməniyə, yəni ki, 2 gün ərzində 100 erməni məhv etdik. Bu çəkilişdən 3 gün sonra Məhərrəm Seyidov elə doğulduğu gündə mayın 1-də Tərtərdə Qırmızı kənd ətrafında gedən döyüşdə şəhid olur. Ölümündən 32 gün sonra mayor rütbəsi verilən Məhərrəm Seyidov Azərbaycan bayrağı ordeni ilə də təltif edilir. Qarabağ müharibəsində Məhərrəm Seyidovun komandirliyi etdiyi hərbi hissənin əsgərləri onunla bir yerdə qəhrəmancasına vuruşub həlak olan 2 əsgərin də qəbri elə onun məzarının ətrafında yerləşir. Pərviz Hüseynov və Asəf Novruzov. Məhərrəm Seyidovun yaxınlarının təbirincə desək, onun doğma oğullarından ayırmadığı əsgərləri. Burada da öz komandirlərindən ayrılmayıblar. Murad Seyidov isə 20 il əvvəli atasının həlak olduğu günləri xatırlamır. O vaxt 2 yaşı olan Murad atasını əmisinin xatirələri ilə canlandırır. Əmim bizə danışdığı, onun necə vuruşduğu, onun necə insanların, əsgərlərinin onu necə sevdiyi və əsas məsələ onun əsgərlərini necə sevdiyi haqqındadır. Həmişə əmim deyərdi ki, atan əsgərlərini sizdən eyni səviyyədə sevir. Bəlkə də əsgərlərini sizdən daha çox sevir. Qaradağ rayonu sahil qəsəbəsinin mərkəzi küçələrindən birinə məhz Məhərrəm Seyidovun adı verilib. Bundan əlavə qəsəbənin mərkəzində şəhidin büstü də qoyulub. Muradın da dediyi kimi canından çox sevdiyi əsgərləri ilə birlikdə düşmənin 102 silahlısını məhv edən Məhərrəm Seyidov göstərdiyi qəhrəmanlıqla vətənə olan borcunu layiqincə qaytardı. Bəs biz necə? Ona olan can borcumuzu qaytara biləcəyikmi? Elman Bakovi, Kiril Muxanov, ATV Xəbər.